Təməli 20-ci əsrin ortalarında qoyulan Xaçınçay suanbarı. Bu suanbarının Ağdam rayonu və onun kəndləri üçün əhəmiyyəti olduqca böyükdür. Şirin su ehtiyatının məsb bu ildən təmir bərpeçlərinə start veriləcək. 27 il ərzində adı bizim, dadı ermənlərin olan xaçınçay suanbarı bu ildən etibarən ağzının tamını bilən Ağdamın öz doğma sakinlərinin yanğısına çatacaq. Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində qazandığı qələbəyə sanki bu şirin su hövzəsi də sevinmişdi ən azından suyun səviyyəsinin qısa zaman kəsiyində 3 dəfədən çox artması bunu deməyə əsas verir. Keyfiyyətli bir su anbarı üçün də əsas elə budur. Layihəçilərimiz anbara baxış keçiriblər. Hazırda layihəçilərimiz tərəfindən qiymətləndirmə işləri aparılır. Qısa müddətdə bu qiymətləndirmə məlum olduqdan sonra, yəni hökumətə məlumat veriləcəkdir. Yəni bizim də çalıştığımız, istəyimiz olduğu üçün qısa müddətdə bu bərpa işlərini biz yekunlaşdıraraq daha keyfiyyətli E eyni zamanda bildirim ki e, bu əvvəl e, işğaldan e, azad olunan e, vaxtı ərazilərdə bu suanbandan mütəxəssəslər pax keçirilmişdik. Özümüz mm -hmm. olmuşduq burada. E, burada su çox ölü bir nöqtədə idi. Yəni burada e, bizim cəmiyyət tərəfindən təxirə salınmış tədbirlər həyata keçirildi. E, yəni burada müəyyən tənzimləmə, müəyyən aparıcı kanalında müəyyən işlər görüləndən sonra indi gördüyünüz kimi 12 milyon həddinə çatmış və bu artım gündən-gündən davam edir. Xaçınçay suanbarı ərazi üçün böyük əhəmiyyətə malikdir, çünki Ağdamın xeyli sayda yaşayış məntəqələrini suvarma ilə əhatə edib. 1993-cü ildə Ağdam Ermənistan ordusu tərəfindən işğal olunarkən suanbarın Azərbaycan tərəfindən istismarı qeyri-mümkün olmaqla yanaşı, həm də çirklənməyə məruz qalıb. Xaçınçayının e, e, su tutumu 23 milyon kubmetrdir. Bəndin hündürlüyü 44 metr, uzunluğu 940 metrdir. Bəndin güclü sahəsi 1.76 kvadrat kilometrdir. Xaçınçay suanbarı işğaldan əvvəlki dövrdə 7 min hektar əkin sahəsinin su təminatını həyata keçirmişdi. Bu anbar vasitə keçirilmişdir və eyni zamanda Ağdam şəhəri və şəhərə yaxın yaşayış məntəqələrinin içməli və kənd təsərrüfatı suuna olan tələbatları da bu anbar vasitəsilə həyata keçirilmişdir. Xaçınçay suanbarında həyata keçir ediləcək təmir bərpa işləri isə tam təhlükəsiz şəraitdə yerinə yetiriləcək. Çünki Xaçınçay su anbarında aparılacaq təmir bərpa işlərindən öncə Fövqəladə Hallar Nazirliyinin minadan təmizlənmə qrupu tərəfindən ərazilər, anbarın ətrafı partlamamış mina və hərbi sursatlardan təmizlənir. Bu günə kimi 13000 kvadrat metr ərazi tam təmizlənib. Qeyd edək ki, Qaraqay dağ silsiləsinin Hacıyurt, Uyuxlu, Çiçəkli və Alaqaya dağlarından başlayan bulaqların yağış, qar və yeraltı sularının birləşməsindən əmələ gələn Xaçınçay Qafqaz Albaniyasının Xaçın əyalətinin adından götürülüb.